Xaçmaz rayonunun Bostancı kəndinin sakinləri yol problemindən təngə gəlib. Sakinlər dəfələrlə problemi işlandırıblar. Son ümid kimi toplaşıb Xaçmaz rayon icra hakimiyyətinin başçısı ilə görüşə də gediblər. Lakin dəyişən heç nə yoxdur. Sakinlər 5-6 kilometr yolu avtomobillə 30-35 dəqiqəyə qət edirlər. Daha ətraflı sakinlərin dilindən eşitdik. Beni soruşlar, çayı qovulu. Haşlıram bizim kent yolumuzda qeydir vurulub. Haşlıram icra edilen bir tane nümayende ayrılsın. Gel bu qeydir vurduğu yola bir tane baksın. Çok haşlıyardım. Mən yine bu yola qeydir vurulubsa. Selam olmuram. Yani bizim esas damadın hamımızın problemi yoldur. Zabarcası göz kabağını çekil edilirsin. Yollarımız çok berbat ünlüler. Yani yolumuzun asfalt olmağını istedik. Mən özüm kulaklı işleyirəm. Her gün demək var ki bu yollardan her gün. Yol rahat olsa rahat da gidip gelmeye var işimizə. Yani esas ilk növbədə yolumuzun asfalt olmağını istedik. Şimdi dedik, kendimiz için de yollar çekmişik de. Göstermek lazım, onu göstereyim. İnanın heç kəs bizim dərdimizə baxmır. Heç kəs baxmır. Hara gedirik deyirlər ki sabah tutaracak bir ildən sonra 4-5 ildir. Her il bizim küfüye kendimiz yollar plana salınır. İndi de deyirlər ki, Qarabağ məsələsində görür. Bəs 4-5 il bundan qabaq haradaydı ki bu millət? Xahiş edirik ki, dərdimizə baxsınlar, bizim yollarımızı əmrə. Bir dənə skoru Allah'a alırsa bizim kəndimizə gəlmir. Yalvar yaxanla çağırıb ki, bu xəstə ölür, təlif edə bilmirik. Gəlin bir yardım göstərin. Yeri sizin yollarınız zərbat gündədir. Bəzi nümayəndələr var ki, özləri də məcbur gəlmək üçün. Onlardan dedik ki, biz bir şəxsin nümayəndə olan sizi kəndinizə girə bilmirik. Bələdiyyəmiz də var, altında mənim kəsəbətimiz də var. Onlar özləri də deyirlər ki, bizim yollarımız bərbat gündədir. Biz də işləyirik olsun deyirlər. Amma ki, bizdə bir məsləhətli yol göstərmirlər ki, biz hara gedərik, dərdimizi kimə şikayət edirik. Ne deyirlər ki, bizim yollarımız asfalt olunsun. Çox artıq dərdi xahiş edirəm ki, orada səkir gəldik, icra başlığına görüşər. 3 nəfəri qəbul edirik, pandemi şəraitində görür. Bir de hamımız, bütün kəndimiz gözləyirik burada ki, bütün kənd gördüyü ki, görək nə qərar verəcəklər. Bir də bir vaxt demirlər ki, bax qardaş, sizin yolunuz bir ilə düzələcək, 5 ay düzələcək, 3 ay düzələcək, onu bizə demirlər. Hər dəfə deyirlər ki, düzələcək, düzələcək. Amma bir vaxt desinlər bizə, biz onu istəyirik. Bir dənə vaxt desinlər ki, bax, bir ildən sonra sizin yollarınız düzələcək. Mən şəxsən Bostancı kəndi, hamısı bax buradadır, kənd cəmatı. Hamısı Bostancı kəndi. Bəli, hamısı Bostancı kənd cəmatı. Bir dənə istəyirik ki, bizim yollarımızın düzəlməsi üçün vaxtı desinlər ki, plan vaxtı sizin yollarımız düzələcək. Onu artırdı xarşı, indi gördüyük ki... Asfalt çəkir. Asfalt olur. Kəndimizə asfalt çəkir. Çox bərbat haldadır. Daşlar, çəkilişlər var. Belə-belə daşlar yolu içində. Maşın üstündə qeyilmiyor. Öz maşınlarını koyduk. Bir icra olmalıdır, korku olur. Tərfəyə yardım daşı da ayrı gizlər. Ne Allah, heç kim gəlmək istəyir. Artıq dərdə xarş edir ki, bizim bu müraciətimizə baxsınlar. Yəni yollarımızın asfalt olunması için köməkli göstərdiniz. Siz de çok sağ olun ki, işıqlandırırsınız. Harasa müraciət edirik, belki 10-15 tane məktub yazmışız. Bir dəqiqə de məktublar yazmışız iki tane. Prezidentə, cənab prezident İlham Əliyevə də göndərdik. İcra başçısının özünə də yazmışam. O məktubları da göndərdik. İmzalar olsa Bakıya nazirliyə gedir. Əgər burada bir müştümüzü qatmasalar... Bunlar gücü çatmır da, bunların gücü çatmır. İndi gözlüyüz qərar, nə qərar verir? Əgər o qərarda bizi yenə də vaxt verir, aldatsalar, bizim vaxtımızda yenə desələr ki, 5 aydan sonra sözlərdə düzəlinməsə, birbaşa, bu buyurur, sən cəmatı adından bilən, hamısı da deyir bu sözü. Birbaşa Bakıya Nazirliyə müraciət edəcək. Yuxarı yerlərə müraciət edəcək ki, bizim yolumuza baxsınlar. Qaynar xəttində hər bir şeyin bizim dərdimizdə kim şəhid olur? Cənab prezidentdən artıq dərdə xahiş edirəm ki, bizim bu dərdimizə bir davətdə baxsın, bir də köməkliyi göstərsin, bir qərar versin ki, bu qramata probleminə maraqlansınlar. Ən böyük problemimizdən biri. Bu da 4 kəntin yoludur. Kim Bostancıdır? 4 kəntin yoludur. 3-cü şöbədir, Bostancıdır, Hacı Abdurrahman obadır, bir də ki, İstiqur obadır. 4 kəntin yoludur. Bizim kənddə 5 kilometr, 6 kilometr yoldur. Yani onu çəkmək heç bir şey deyil də. Yani belə baxanda ki, 6 kilometr yolun nə şey vəsait aradacaq. Elə bir istəmir. Ümumiyyətlə, baxmırlar. Konkret olaraq instillər zəmatı. Yani yığılışmışdır kənddə. Bir 300-400 nəfər adam yığılışmışdır. Qardaş da gəldi, çəkdi bizi. Kimə deyək dərdi nümayəndə? Olmaz, qardaş yığılışar, 2 avtobus adam gedər Bakıya. Dərdimizi kimə deyək? Kimə çatdıraq? Bilmirik biz axı. Gəlmişik, biz axı gələcəyimiz sənədləşdirildi. Sabah asfalt olanda bir oğlumuzu, uşağımızı bir idmana göndərərik, bir təhsil almağa göndərərik. 5 kilometr bir dəqiqə biridir vurulub yola, toz, duman, daş çıxıb qalıb o boyda gitmək mümkün deyil.